15 yaşında evləndi, kirayələrdə yaşadı, anasına və özünə villa aldı. Qəfil məşhurlaşan nəfəs haqqında maraqlı faktlar. Əvvəla kanala abunə olub videonu bəyənməyi unutmayın. Milli Az Kulis Az'a istinadən Nəfəs adı ilə məşhurlaşan müğənni Günel Məmmədli haqqında maraqlı faktlar təqdim edir. Əslən Tərtər rayonundan olan müğənni Günel Məmmədli 6 iyun 1993-cü ildə Bakıda dünyaya göz açıb. Müğənni sənətə gələndən sonra adını Nəfəs olaraq dəyişdirib. Efirlərin birində bu barədə danışarkən daha tez tanınmaq üçün belə bir ad seçdiyini bildirib. Heç kimin ağına gəlməyən ideya mənim ağlıma gəldi. Bu adla uğur qazandım. 15 yaşında ailə həyatı quran ifaçının həyat yoldaşı özündən 6 yaş böyük olub. Atasının istəyi ilə baş tutan bu evlilik qısa müddətdən sonra bitib. Müğənni ayrılıq səbəbi haqqında heç yerdə açıqlama verməyib. Onun bu evlilikdə Murad və Nuran adında iki övladı dünyaya gəlib. İki bacısı və bir qardaşı olan ifaçının atasına övladlarından ancaq onun toyunu görmək nəsib olub və nəfəsinin evliliyindən qısa müddət sonra o dünyasını dəyişib. Nəfəs ailəsi ilə birgə 2009-cu ilə də kirayədə yaşayıb. 11-16 yaşlarında musiqi ilə məşğul olan Nəfəs 2018-ci ildən populyarlaşmağa başlayıb. Akşın Fatih ilə duet oxuduğu Yarəm mahnısından sonra daha da məşhurlaşıb. Bir müddət sonra isə aralarında münaqişə yarandığı üçün onların duet ortaqlığı pozulub. İfaçı səbəb kimi Akşının ondan xəbərsiz Vəfa Şərifova ilə duet oxumasını göstərib. Mənlə iş birliyi ola-ola Vəfa Şərifova ilə duet hazırlamışdı. Mənə dedi ki, onunla oxuyum, sonra bəlkə səninlə də oxuyaram. Bunu heç cür qəbul edə bilməzdim. Çünki biz iş birliyinə başlayanda mənə şərt qoymuşdu ki, heç kimlə oxumayacaqsan. Hər hansı müğənni təklif etsə, rədd edəcəksən. Hətta telefon nömrələrini belə dəyişəcəksən ki, sənə çata bilməsinlər. Mən də duet ortağı olduğumuz üçün hər şeyə razı olmuşdum. Amma onun belə hörmətsizlik etməsi xətrimə dəydi. Aralarındakı mübahisədən sonra sənət aləmində Akışına görə məşhurlaşması ilə bağlı tez-tez fikirlər eşidən Nəfəs, maqazin verilişlərinin birində məsələyə bu cür aydınlıq gətirərək bildirib. Təzə-təzə səhnəyə addım atırdım, bir ay çəkmədi ki, məşhurlaşdım, bunu özüm etdim. Akışın da bir restoranda çıxışımı görüb mənə təklif etdi ki, birlikdə oxuyaq. Düşünürəm ki, o bir vasitəçidir. Allah onu mənim üçün göndərmişdi. Amma Yarəmi tək ifa etsəm də bir neçə aya tanınacaqdım. Buna əminəm. Akşin sadəcə prosesi sürətləndirdi. Sözü gedən duetdən sonra Nəfəsin Tükənmişəm, Ürəyim, Gizli Eşq adlı mahnıları dinləyicilər tərəfindən böyük rəğbət qazanır. Şou biznesə atdığı ilk addımlardan oxuduğu mahnılara görə daşqalaq edilən ifaçı müsahibələrinin birində bu barədə danışarkən bildirib. Bizi sevən insanlar üçün çalışırıq. Bugün tərzimi də onlara uyğunlaşdırıram. Mən əslində başqa bir tərzdə dünyaca məşhur pop ulduzlar kimi çıxışlar edə bilərdim. Amma məni belə sevdilər. Çox təəssüf ki, bugün mənim janrımda olan mahnılar daha çox sevilir. Mən də bu mahnıları oxuyub insanların sevimlisi oluram. Səhnəyə gəldikdən sonra onu dəstəkləyənlərdən biri də xalq artisti Röya Ayxan olub. İfaçının sözlərinə görə Röyanın ifa tərzi ilə bağlı ona yazdığı xoş sözlər onu daha da ruhlandırıb, sənətdə irəlilənməsi üçün ona motivasiya verib. O, hazırda olduğu yerdən də yüksəklikdə layiq bir insandır. Vaxtı ilə Röyadan gözəl sözlər eşitmək mənim üçün böyük dəstək idi. İki övlad anası olan sənətçi ana kimi xoşbəxt olsa da, qadın kimi hələ tam xoşbəxtlik tapmayıb. Müğənni ilə ailə qurmaq istəyənlər çox olsa da, o bu təklifləri geri çevirib. Sənətçi evlilik həyatına bir dəfəlik son verib. Yenidən evlənməsi ilə bağlı şayələrə isə efirlərdən birində verdiyi bu açıqlama ilə son qoyub. Özüm boyda övladlarım var. Onların üstündə yeni bir ata olmasını istəmərəm, amma sevgisiz də qalmaram. Xanım tək yaşayırsa, hər axşam evə gedəndə başını yastığa qoyub ağlayır. Ən çətin günlərim də məhz o günlər olur. İfaçının adı ara sıra yüksək məbləğ pullarla yanaşı çəkilib. O anasına 270 min manata aldığı villa və özünün 250 minlik bağ evi ilə gündəmə gəlib. Çoxlarını düşündürən bu qiymətdə bağı olan ona kim alıb sualına Nəfəs bu cür aydınlıq gətirib. Çox istərdim deyim ki, yoldaşım və ya sevgilim alıb. Xanım kimi mən bir bəy tərəfindən qürurlanmaq istəyirəm. Amma elə deyil, o bağı öz əziyyətimlə almışam. Müğənni televiziya proqramlarından birində boşanma səbəbindən də söhbət açıb. Yaşadıqlarım mənim üçün zərbə oldu, amma yenə də yıxılmadım. Övladlarıma görə dirənərək yaşayacağım. Anam da mənim taleyimi yaşayıb.
övladlarıma görə körpüləri yandırmadım. Nənəsi, babası, atası kömək edir, maraqlanırlar. Maddiyyatla ata ola bilərəm, mənəviyyatla ola bilmərəm, övladlarımın atası qalmağını istəmərəm. Qeyd edək ki, hazırda efirlərə gec-gec çıxan nəfəs bunun səbəbini məhz maddiyyatla əlaqələndirir.